Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən və partlayış nəticəsində uçqun baş vermiş 2 mərtəbəli fərdi yaşayış evində Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən axtarış xilas etmə əməliyyatı davam etdirilir. İqaz xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin məlumatına görə Nazirliyin xilas edicilərinin operativ müdaxiləsi və peşəkar fəaliyyəti nəticəsində dağıntı altından 6 nəfər vətəndaş xilas olunub. Bir nəfərin cəsədi çıxarılaraq adiyyəti üzrə təhvil verilib. Ümumilikdə əməliyyata Nazirliyin xüsusi riskli xilas etmə xidmətindən 228 nəfər şəxsi heyət, 19 ədəd texnika və 4 xüsusi təlim keçmiş it, dövlət yanğından mühafizə xidmətindən 20 nəfər şəxsi heyət və 3 ədəd texnika cəlb olunub. Hazırda axtarış xilas etmə əməliyyatı davam edir.